Xoş gördük, 2 otaqlı, tam əşyalı. Evdə nə görürsünüzsə qiymətə daxil olan yerləşmə yeri Xırdalan şəhəri. 119 nömrəli avtobus dayanacağına da yaxın məsafədə yerləşir. Hazırda qonaq otağında keçsək, digər otaqlarla tanış olaq. Bu gördüyünüz əsas giriş qapısıdır. Qiyməti qeyd edim ki, qiymət 33.500 manata təklif olunur. Burada mətbəx hissəsidir. Mebel quraşdırılıb. Əsası odur ki, kanala abunə olun. Bu cür evlər kanala tez-tez çıxır. Həm əşyalı, həm də ucuz qiymətə. Bizə WhatsApp-dan da yaza bilərsiniz. WhatsApp-da da sizi qeydiyyata ala bilərik. Olan yeni statuslara birbaşa baxa bilərsiniz. Belə 33.500-ə 2 otaq, dayanacağa da yaxın əşyalı. Təşəkkürlər.